şov biznesdə bunu da etdilər. Məşhur aparıcı Vüsal Əlizadə əyninə zibil paketindən paltar geyindi. Hər zaman öz qeyri-adi layihələri ilə tanınan, köhnə videokasetlərin lentindən, karandaşlardan, saman çöplərindən, düymələrdən, sancaqlardan, kağızdan və s. paltar hazırlayan modelyer Şəlalə Maksudova bu dəfə tullantı paketlərindən ekskluziv geyimlər yaratdı. Maksudovanın tullantı paketlərindən hazırladığı bir-birindən özəl və fərqli paltarları isə məşhur teleparıcı Vüsal Əlizadə çəkinmədən əyninə geyinib kamera qarşısına çıxdı. Qeyd edək ki, obrazın qrimi hər zamanki kimi stilist vizajist Nura Babayevaya, fotoları isə fotoqraf Araz Bağırova aiddir. Maraqlıdır ki, görəsən zibil paketindən geyim hazırlamaq Şəlalə Maksudovanın hardan ağlına gəlib, yoxsa bu geyimi ilə yeni bir ultimatum göndərmək iddiasındadır. Suallarımıza modelyer belə cavab verdi. Bilirsiniz, mən hər layihəmi nədənsə ilhamlanıb yaradıram. Həyatda baş verən hər şeyi münasibətimi hazırladığım geyimlərlə bildirirəm. Bu dəfəki şüarım isə hər eybəcərlikdə gözəlliyi görməyi bacarmağı, gözəllikdə eyib axtarmaq əvəzinə gözəl görməyi bacarmağı təbliğ etmək istəyirəm. Son zamanlar insanların sosial şəbəkədə aqressiv olmaları, tanımışlara təhqir və tənqid yazmaları məndə insanlara qarşı bu fikir yaratdı. Orxan Şirinli, Show TV. Jungle.